Aziz dostlar, biz bugünden itibaren sizinle bütün mövzulara uyumun test tapşırıqlarının izahını bölüşməyə çalışacağıq. Məqsədimiz şagirdlərin yararlanmasıdır, daha çox öyrənməsidir və elə buna görə də biz neynəməliyik? Hal-hazırda izah verərkən eyni tipli suallara daha çox vaxt itirməyəcəm. Çalışacağım ki, müxtəlif tipli sualların izahını verim ki, hər tipdən bir sualın izahını versəm, digərlərini siz özünüz evdə müstəqil şəkildə işləyə biləsiniz. Gəlin, hal-hazırda cüt nömrəli tapşırıqların izahına baxaq. Yəni 2, 4, 6, məsələn, bu formada. 2-yə baxaq. Hansı sözlərdə qalın saitlərin hamısı iştirak edir? Gəlin, birinci qalın saitləri yadımıza salaq. A, I, O, U qalın saitlərdir. Və baxaq görək, bunlardan hansı iştirak edir? Hamısı hansı sözdə iştirak edir? Biz neyin eməliyik? Əgər bizdə sait samit deyirsə, biz mütləq bu sözlərin hər birini tələffüz etməliyik. Ola bilər ki, hal-hazır ki, tapşırıqda tələffüzdə, saitlərdə heç bir fərq olmasın. Ancaq qarşımıza bəzən elə bir test çıxır ki, orada qalın saitlərin üçü də yazılışda var, ancaq biri yoxdur. Və o biri də tələffüz zamanı meydana çıxır. Ona görə də biz ne eləməliyik? Tələffüz etməliyik. Odun sözünə baxaq. Odun sözündə O və U saitləri iştirak edir. Polat sözündə O və A saiti iştirak edir. A variantında I saiti olmadığına görə A variantını götürmürük. Qapı sözündə A, I, quzu sözündə U saiti iştirak edir. Burada O saiti olmadığına görə biz B variantını götürmürük. C variantında sarı sözündə A, I, çovğun sözündə O, U saitləri var. Deməli, qalın saitlərin hər biri C variantında iştirak edibdir. Ona görə də cavab C variantıdır. Dördüncü suala baxaq. Deyir ki, hansı cərgədəki sözlərin hamısı qalın saitlidir? Yenə tələffüz etməliyik. Əslində, bu eyni şey olduğuna görə mən istəmirəm dördüncü tapşırığa baxam. Çünki eyni tiplidir. Dördü sizi özünüz işləyin müstəqil şəkildə. Üçə baxaq biz. Hansı sözlərin tərkibində dodaqlanan sait iştirak etməyibdir? Dodaqlanan sait iştirak etməsin. Gəlin, birinci dodaqlanan saitləri yazımıza salaq. O, U, Ö və Ü saitləri. Və bizə bu saitlər lazım deyil. Bizə lazım olan A, I, E, Ə saitlərdir. Gəlin, baxaq görək, hansında var. Günorta sözündə Ü və O və O saitləri iştirak edir. Ona görə də bir lazım olmadı. Dağınıqlıq sözündə hər biri dodaqlanmayan saitdir. Bizə iki lazımdır. Gündoğan sözündə Ü və O saitləri var. Ona görə üç də bizə lazım deyil. Acizlik sözündə isə A və İ saitləri dodaqlanmayan saitdir. Hal-hazırda 2, 4, 5-ə də baxaq. Təmirçilər sözündə də Ə və İ saitləri dodaqlanmayan saitdir. Ona görə də düzgün cavab 2, 4 və 5-dir. Yəni A variantı. Keçək digər müxtəlif tipli suallara. Baxaq bir-bir. 10-cu sualın izahına baxaq. 10-cu sualda deyir ki, hansı cərgədəki saitlərin yalnız biri incədir? Aha, yalnız biri. Baxaq A variantına. O, U və I. Hər biri qalındır. U, Ü və Ə. U qalındır, Ü və Ə incə saitdir. Ona görə də bu variant da deyil. Çünki yalnız biri incə olsa, ancaq burada yalnız biri qalındır. C variantında I qalındır, I və Ə incədir. İki incə var burada. Bizə lazımdır bir incə olsun. D variantında A qalındır, I incədir, O qalındır. Ona görə də düzgün cavab D variantıdır. İki qalın var, bir incə. Keçək digər suallara. Baxaq hal-hazırda 16-cı suala. 16-cı sualda deyir ki, hansı sözdə U saiti uzun tələffüz olunur? Artıq burada biz uzanmaya keçirik. Bilirik ki, dilimizdə Ü və I saiti heç vaxt uzanmır. Əvvəlcədən deyim onu sizə, saitlərə keçirik. Çünki uzanmaya artıq. Ancaq Ü səsinin uzanmasına bir dənə istisna söz var ki, üfüqü sözündə Ü səsi uzanır və digər heç bir sözdə Ü və I səsləri uzanmır. Bunu da deyim ki, test işləyərkən nəzərə alın. Baxaq 16-cı suala. U saiti uzun tələffüz olsun. Məhsul sözündə uzun tələffüz olunmur. Qovun sözündə
uzun tələffüz olunmur. Qulu sözündə uzun tələffüz olunmur. Musa sözündə uzun tələffüz olunmur. Nümunə sözündə u uzun tələffüz olunur. 18-ci suala baxaq. Sözlərdən birində uzun sait ikinci hecədədir. Düzdür, eyni tipli sualdır. Ancaq burada artıq heca məsələsi də var. İkinci hecanı istəyir. Bilirik ki, gəlin A variantındakı hecalara sayaq. Birinci hecə xa, ikinci hecə ti, üçüncü hecə rə. Xatirə. Gəlin indi baxaq görək uzun sait hansı hecədədir. Xatirə sözündə a uzun tələffüz olunur və birinci hecədədir. Sima sözündə i uzun tələffüz olunur və birinci hecədədir. Yadigar sözündə a uzun tələffüz olunur, bu da birinci hecədədir. Əfsanə sözündə a uzun tələffüz olunur, ancaq burada ikinci hecədədir. Ona görə də düzgün cavab D variantıdır. 20-ci suala baxaq. Deyir ki, uzun saitli sözlər cərgəsini müəyyən edin. Gəlin, müəyyən eləyək. Mətanət sözündə A, çinar sözündə uzun tələffüz olunan yoxdur. Amma mətanət sözündə A uzun tələffüz olunur. Çinar sözündə uzun tələffüz olunmadığına görə A variantını götürmürük. B variantına baxaq. İfadə sözündə A uzun tələffüz olunur. Kitabxana sözündə uzun tələffüz olunan sait yoxdur. Ona görə də B variantı da lazım olmadı. C-yə baxaq. Sima sözündə İ, səmimi sözündə İ, natəvan sözündə A uzun tələffüz olunur. Düzgün cavab C variantıdır. Baxaq D-yə. Rahat sözündə, nizami sözündə A, rahat sözündə A, heca sözündə uzun yoxdur. Sabun sözündə də E variantında uzun yoxdur, uzanma yoxdur. Təlim sözündə E uzun tələffüz olunur. Sitat sözündə yoxdur. Ona görə də düzgün cavab C variantıdır. Testi işləyərkən həmişə düzgün cavabı tapmağa çox can atmayın. Ona görə ki, öyrənmə məqsədi ilə test işləsəniz, əgər bu daha effekt olar. Yəni, məsəl üçün, düzgün cavabı tapdıq C variantı, amma D niyə düzgün cavab deyil, E niyə düzgün cavab deyil, onu da öyrənsəniz, bu daha effektli olar. Keçə 26-cı sualın izahına. 26-cı sualda deyir ki, cərgələrdən birində bütün sözlərdə uzun tələffüz olunan qapalı sait var. Yəni, uzun tələffüz olunsun və qapalı sait olsun. Xüsusi sözündə u uzun tələffüz olunur və qapalıdır. Musiqi sözündə u uzun tələffüz olunur və qapalıdır. Təriqət sözündə də i uzun tələffüz olunur və qapalıdır. Gəlin, B, düzgün cavab A variantıdır. B-yə baxaq. Məruzə sözündə ə uzun tələffüz olunur, ancaq açıqdır. Ona görə də bu variant deyil. Asiman sözündə A uzun tələffüz olunur, açıqdır, açıq saitdir. Ona görə C variantı da bizə lazım olmur. Daxili sözündə yenə A uzun tələffüz olunur və yenə A açıqdır. Ona görə D variantı da deyil. Mədən sözündə ə uzun tələffüz olunur və açıq sait olduğuna görə bizə E variantı da lazım olmur. Düzgün cavab A variantıdır. 28-ci sual artıq müxtəlif tipli suallardan biridir. Çünki 2 uzun tələffüz olunan sait istəyir bizdən. Çünki biz bilirik ki, mütləq deyil ki, bir sözdə bir dənə uzun tələffüz olunan səs olsun. Ola bilər ki, bir sözdə birdən artıq, yəni 2 dənə də uzun tələffüz olunan sait var. Məsələn, baxaq A variantına. Tənqidi sözündə i uzun tələffüz olunur. Şərait sözündə a uzun tələffüz olunur. Nümunə sözündə u uzun tələffüz olunur. Saadət sözündə tələffüz zamanı ə düşür, a uzun tələffüz olunur. Alimanə sözündə isə anə şəkilsindəki a, alim sözündəki də a uzun tələffüz olunur. Gecək 35-ci suala. 35-ci sualda deyir ki, Euler-Venn diaqramına əsasən qapı sözündəki saitlərlə bağlı doğru olanları müəyyən edin. Birinci Euler-Venn diaqramı nədir? Sizə onu mən izah edim. Baxın, burada birinci dairənin içərisində 1 yazıb, ikincinin içərisində isə 2 yazıbdır. Bu nə deməkdir? Yəni, birinci ya sözdür, ya saitdir, ya nə bilim cümlədir, cümlənin xüsusiyyətidir. İkinci də ikinci cümlənin xüsusiyyətidir və yaxud ikinci sözün xüsusiyyətidir. Yəni, hər nədirsə şərtə əsasən deyirəm mən. Bu, bir də birə aid xüsusiyyətlər yazırıq. İki də ikiyə aid xüsusiyyətlər yazırıq.
Üçdə isə ikisinə ortaq olan xüsusiyyətləri yazırıq. İndi bizdə qapı sözündəki A-nı birinə, I saitini də iki ilə işarəliyibdir. Baxaq görək, qalındır. A həqiqətən qalındır. Ancaq I da qalın olduğuna görə bu bircə A-nın xüsusiyyəti deyil. Yəni birinci sözün xüsusiyyəti deyil, həm də ikinci sözün xüsusiyyətidir. Ona görə də burada yazılmalı idi, ortada. Ortaq olaraq yazılmalı idi. Tək A-nın xüsusiyyəti kimi yazılmalı deyildi. Ona görə də bir səhvdir. A açıqdır, bəli açıqdır. Baxaq görə I qapalıdır ancaq. Deməli bu həqiqətən də birincinin xüsusiyyətidir, ikinciyə aid deyil. Ona görə də yeri düzgündür. 2 düzdür. Dodaqlanmayandır. A da dodaqlanmayandır. I da dodaqlanmayandır. 3 də düzdür. Yəni ortaqdır bu. Qapalıdır. Həqiqətən A açıqdır, I qapalıdır. 4 2-nin xüsusiyyətidir və yeri düzdür. Uzun tələffüz olunur. I saiti bilirik ki, uzun tələffüz olunmur heç vaxt. Ona görə də 5 də səhvdir. Yəni düzgün cavab 2-dir, 3-dür və 4-dür. İndi keçək samitlər növləri və tələffüzünə. Gəlin burada isə birinci nömrəli tapşırıqlarını izahın verməyə çalışaq. Baxaq. Deyir ki, hansı sıradakı sözlərə saitlə başlanan şəkil artırdıqda qı-qı-ya, kı-yı-ya keçmir daha doğrusu. Yəni, qı-qı-ya, kı-da-yı əvəzlənməsi baş vermir, verməyən istəyir bizdə. Çarıq sözünə şəkil artıraq. Çarıqın, gördük, qı-qı-ya çevrildi. Kəpənək sözünə ın şəkil artıraq. Kəpənəyin, görürük, kı-yı-ya çevrilir. Türk sözünü artıraq. Türkün. Görsünüz, burada y-ya çevrilmir. Q kimi də qalır. Şəfəq sözünü artıraq. Şəfəqin. Görüb, burada da q-y-ya çevrilmir. Düzgün cavab c variantıdır. Qoruq sözünü artıraq. Qoruğun. Q-y-ya çevrildi. Sümük sözünü artıraq. Sümüyün. Həqiqətən də q-y-ya çevrilir. Çiçək sözündə çiçəyin, yarpaq sözündə yarpağın. Hər birində çevrildi, ancaq c variantında nə q-y-ya çevrilmədi, nə q-y-ya çevrilmədi. Keçək üçüncü suala. Eyni tipli sualı bunu özünüz edərsiniz. Tərkibində yalnız cingiltili samitlərin işləndiyi sözləri müəyyən edin. Gəl müəyyən eləyək. Biz bu zaman nəyin əməliyik? Tələffüz eləməliyik. Daşqın sözündə daşqın yazıldığı kimi də tələffüz olunur. Baxaq görək. Yalnız cingiltili samit istəyir. D, q, n cingiltilidir, ancaq ş, kardır. Kənd sözündə q, kardır və d da t-ya çevrilir. Yəni, cingiltili samit kara çevrilir tənəffüs zamanı. İki dənə burada kar var, bir dənə də n cingiltili var. Bu deyil. B variantında ümüt sözü ümüt kimi tələffüs olunur. D, t-ya çevrilir. Ona görə bizə B variantda lazım olmur. C-yə keçək. Saray sözü olduğu kimidir. Həssas sözü olduğu kimi tənəffüsdə. Tələffüsü. Saray sözü hamısı cingiltilidir, amma həssas sözündə h kardır. Ağac sözündə ağac sözü sonu c ilə bitən sözlə bilirik ki, ç kimi tələffüz olunur. Məsələn, ağac kimi tələffüz olunur və ç-ya çevrilir. Deməli, düzgün cavab bu da deyil, kara çevrilir. Çünki tərkibində kar samit var. Bizdə isə yalnız cingiltili samit istəyir. İldırım sözü olduğu kimidir. L, D, R, M cingiltili samitdir. Yanğın sözü də olduğu kimi tələffüz olunur. Y da cingiltildir, N da, H da, N da. Ona görə də düzgün cavab E variantı sayılır. Yəni E variantıdır. Gəlin, baxaq burada 6-cı sualın izahına. Q-Y əvəzlənməsi. Düzdür, bunu dedik. Gəlin elə 7-yə baxaq. Eyni tipli sualdır. Siz çalışın ki, müstəqil şəkildə işləyə biləsiniz evdə. Hər tipli sualdan birinə, ikisinə izah versək, mənə elə gəlir, yetərlidir. 7-yə baxaq. 7-də deyir ki, K səsini. Baxın, görürsünüz, üzərində iştirik varsa, deməli K səsini. K səsinin tələffüz edildiyi sözü müəyyən edin. Gəlin, baxaq. Magnet sözündə Q kimi tələffüz olunur. Burada K səsi yoxdur. Kəpənək sözündə sondakı X iştirikdir. Birincidə Q kimi tələffüz olunur. Burada da K yoxdur. Q
sözündə k yoxdur. Qaymaq sözündə birinci q'dır, sonraki x'dır qaymaq. Nöqsan sözündə isə q k səsini verir. Nöqsan. Ona görə də düzgün cavab E variantıdır. Gəlin indi 9-cu sualın izahını verək. Deyir ki, eyni cizli qoşa samiti sözlərin hansında qoşa kar samitlərdən ikincisi cingiltili tələffüz olunur? Əvvəlcə sizə bir şey deyim ki, qoşa eyni cizli qoşa samitli sözlər müxtəlif cür tələffüz olunur. Yəni tələffüz zamanı bunlar iki qrupa bölünür. Biri var hər ikisi olduğu kimi tələffüz olunan, bir də var ki, tələffüz zamanı biri qalır, digəri öz qarşılığı ilə əvəz olunur. Yəni, bu iki qrupdur. Öz qarşılığı ilə əvəz olunan qoşa samitlər bunlardır. Qoşa q-dır, qoşa t-dır, qoşa q-dır və qoşa p-dır. Ancaq qoşa v-dır, qoşa f-dır, qoşa s-dır, qoşa ş-dır, qoşa z-dır, qoşa l-dır, qoşa n-dır və s. Bunlar isə tələffüzlə yazışı olduğu kimi qalır. Yəni, biri öz qarşılığı ilə əvəz olunmur. İndi ona görə də biz nə edirik? Bilirik ki, indi bildik də, bilirik ki, qoşa qüvvə sözündə qoşa v olduğu kimi tələffüz olunur. Tənəffüs sözündə qoşa v olduğu kimi qalır. Hissə sözündə qoşa s olduğu kimi qalır. Ancaq, bayaq dediyim kimi, qoşa q ilə qoşa t fərqli tələffüz olunur. Bəs yaxşı, biz bunun hansını götürək indi? Şərtə qayıdırıq. Deyir ki, qoşa kar samitlərdən. Ona görə də baxırıq ki, q qoşa cingiltilidir. Ona görə bu bizə lazım deyil. Qoşa t isə kardır. İkincisi cingiltili tələffüz olsun. Gəlin hər iki sözü tələffüz edək. Əlbəttə sözündə t-nın birincisi qalır, ikincisi cingiltiyə çevrilir. Düzgün cavab d-dır. C variantında isə diqqət q-nın birincisi kara çevrilir, ikincisi olduğu kimi qalır. Ona görə də düzgün cavab D variantıdır. Gəlin 10-cu sualın izahını verək. Eyni cinsli qoşa samitli sözlərin hansında qoşa kar samitlərdən ikincisi cingiltili tələffüz olunur? Bayaq sizə saydım. Münəccim sözündəki c-lar olduğu kimi qalır. Şəffaf sözündə f olduğu kimidir. Rəssam sözündə s olduğu kimi tələffüz olunur. Ancaq məşəqqət sözündə birincisi kar tələffüz olunur. K-ya çevrilir. Ancaq bizdən ikincisini cingiltili istəyir. Həm də qoşa kar istəyir. Ancaq qoşa q cingiltili olduğuna görə C variantı bizə lazım olmadı. B-yə baxaq. Şappıltı sözündə qoşa p var və kardılar. Pilusdakı şap bıltı, yəni birincisi olduğu kimi qaldı, ikincisi cingiltiliyə, b-ya çevrildi. Düzgün cavab B variantı oldu. 11-ci, 12-ci suallara, bu tipli suallara biz baxmışıq. Ona görə də bunları özünüz müstəqil şəkildə evdə işləsəniz daha yaxşı olar. Keçək 13-cü sualın izahına. 13-cü sualda deyir ki, sonundakı cingiltili samiti kar qarşılığı ilə əvəz etdikdə mənası dəyişən sözlər cərgəsini müəyyən edin. Gəlin bir-bir dəyişək. Məsəl üçün, bax sözündəki qını xıya çevirir, bax olur. Məna dəyişdi, bəli. Ağac sözündəki c-nı ç-ya çevirir, ağac olur. Tələffüz forması var. Burada yeni bir məna yoxdur. Yax sözünü x ilə əvəz eləsə, yax olar, yeni bir feil yaranar. Həsəddəki d-nı t ilə əvəz eləsə, həsəd olar, bu da tələffüz forması olar. Qəlb sözündəki b-nı p ilə əvəz eləyəndə qəlb olur. Yeni bir məna yaranır, yəni saxta deməkdir. Sənəd sözündəki d-nı t ilə əvəz eləyəndə d olanda sənəd, yəni kağız sənəd mənasında, deyirik sənəd sünət bu mənada işlədirik o mənada. Bir də var deyirik ki, sonu t ilə bitən sənəd, peşə, ixtisas mənasında, yəni sənəd, peşə mənasında. Düzgün cavab B variantında, hər ikisində yeni məna yarandı. Rəng sözünü k ilə əvəz edilsə, rəng olar və bu tələffüz forması olar. Yeni bir məna yaranmır burada. Ona görə də düzgün cavab B variantıdır.
Bu da eyni tipli sualdır, ancak burada evvelkin istiyor. Evvelindeki cingiltilerini. Ona göre de bunu özünüz edin. Müstəqil şekilde özünüz edin. Gəlin digər suallara baxaq.